Əmək təqaüdlərinin yenidən hesablanması və müəyyən artımlarla bağlı müxtəlif xəbərlər dolaşır. Bəzi məlumatlar isə qarışıqdır. İlkin hesablamalara görə yeni qərar təqribən 100 min təqaüdçünü əhatə edəcək. Publika az xəbər verir ki, bu sözləri Axar Azı açıqlamasında iqtisadçı Natiq Cəfərli Prezident İlham Əliyevin imzaladığı əmək pensiyasına qulluq stajına görə əlavələr alan əmək pensiyaçılarının sosial müdafiəsi sahəsində əlavə tədbirlər haqqında sərəncam barədə danışarkən deyib. Müqavilə ilə çalışan və müəyyən stajla pensiyaya çıxan insanlar bu qərara daxildir. Bu son deyil. Bəzi məlumatlara görə Nazirlər Kabineti yeni qərarlar hazırlayır. Ölkədə 1 milyon 300 min təqaüdçü var. İndiki inflyasiya şəraitində daha çox insanı əhatə edəcək proqrama ehtiyac duyulur. Novruz bayramı öncəsi və ya bayram ərəfəsində yeni qərarların yeni sosial paketin açıqlanması gözlənilir. Bu daha çox təqaüdçünü əhatə edəcək ekspert bildirib.